Salam değerli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bu videoda mən sizinlə çox asan hazırlanan, yumuşaq, ağızda əriyən ballı tort reseptini sizinlə bölüşürəm. Bu tortu hətta heç tort hazırlamayan, yuxa yaymaqdan əziyyət çəkən hər kəs çox rahatlıqla hazırlaya bilər. Videoyu keçməzdən əvvəl kanalıma dəstək olmaq üçün abunə olub videolarımı bəyənməyi unutmayın. Keçək hazırlanma qaydasına. Bunun üçün qazana 100 qram bal əlavə edirəm. Qeyd etmək istəyirəm ki, balı mürəbbə suyu ilə də əvəz etmək olar. Balın üzərindən qazana 100 qram kərə yağı əlavə edirəm. Ardından 200 qram şəkər tozu əlavə edib yerləşdirirəm qazın üzərinə. Az ateşdə yağ əriyənə qədər qarışdırıram. Yağ əridikdən sonra üzərinə 1 çay qaşığı çay sodası əlavə edib qarışdırmağa davam edirəm. 1-2 dəqiqə qarışdırdıkdan sonra qarışımın rəngi dəyişir, karamel rəngi alır. Və bu zaman ocaqdan götürürəm. Soyması üçün biraz qarışdırıram və biraz gözlədirəm. Otaq temperaturuna gəldikdən sonra üzərinə 4 yumurta əlavə edib yaxşıca qarışdırıram. Yumurtaları da həll etdikdən sonra üzərinə un əlavə edirəm. Mən 600 qram undan istifadə etdim. Unun qədəri sizdə biraz fərqli ola bilər. Yəni yumurtanın böyük-kiçikliyindən, unun nəmliyindən asılı olaraq bu ölçü dəyişə bilər. Yəni biraz az, biraz çox əlavə etmək olar. Nəticədə yumşaq bir xəmir alınmalıdır. Masanın üzərinə biraz un səpib xəmiri boşaldıram və biraz da əlimlə xəmiri toparlayıram. Yumuşaq, ələ yapışmayan xəmir olmalıdır. Xəmiri rulon formasına gətirib 9 hissəyə bölürəm. Siz istədiyiniz ölçüdə edə bilərsiniz. Mən diametri 27 sm olan forma ilə yuxaları kəsirəm. Nəticədə böyük ölçülü tort alınır. Xəmirləri köndəliyib bir boşqaba yerləşdirirəm. Üzərini paketlə örtüb soyuducunun alt gözündə 1 saat gözlədirəm. Qeyd edim ki, yuxalar çox asanlıqla yayılır. Yəni heç əziyyət çəkmədən hər kəs bunu edə bilər. Yağlı kağızın üzərinə biraz un səpib istədiyim ölçüdə yayıram. Və xəmirin üzərinə diametri 27 sm olan formanı yerləşdirib xəmiri kəsirəm. Və əvvəlcədən qızdırılmış 280 dərəcəli sobada 5-6 dəqiqə nəzarət edərək bişirirəm.
Ardından eyni qayda ilə qalan yuxaları da yayıram. Budur, birinci yuxa bişdi, hazırdır. İsti-isti yağlı kağızdan çıxarıb qoyuram. Bir kənara soyuyur. Və qırağından çıxan kəsikləri də ovuntu üçün bir qaba yığıram. Yuxaları bişirdiyim yağlı kağızı da üzərini təmizləyib, yenidən həmin yağlı kağızın üzərində yuxalardan yayıram. Eyni qayda ilə davam edirəm. Kəsdiyim hissələri xəmirdən ayırıram ki, bişən zaman birləşməsinlər. Eyni qayda ilə yuxaların hamısını bişirdikdən sonra qıraqlarından çıxan kəsikləri də blenderin qabına əlavə edib, üzəri üçün ovuntu hazırlayıram. Tortu hazırlamaq üçün mən bişmiş kremdən istifadə etdim. Kremin hazırlanması kanalımda var. Yuxarıda i butonuna daxil olub, kremin hazırlanmasını izləyə bilərsiniz. Videoda gördüyünüz kimi kremdən 1-2 qaşığı əlavə edib, üst-üstə yuxaları yerləşdirirəm. Artıq qalan kremdən isə tortun üzərini belə güllərlə bəzəyirəm. Çox gözəl, möhtəşəm, böyük ölçülü bir tort alınır. Heç olmasa bir dəfə də olsa bu tortu hazırlayın. İnanın ki, heç peşman olmayacaqsınız. Çox asan, ağızda əriyən yumuşaq bir tort alınır. 3-4 saat gözlətdikdən sonra kəsib süfrəyə vermək olar. Mən axşamdan səhərə qədər gözlətdim. Dəyərli izləyicilərim, videomu bura qədər izlədinizsə, şərhlər bölməsində mənə tort sözü yazmağınızı xahiş edirəm. Mənə dəstək olmaq üçün kanalıma abunə olub, videomu bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, var olun. Gələn videolarda görüşmək ümidi ilə. Thank you.